bir neçə il bundan əvvəl Məkkə ziyarətində müqəddəs Kəbənin içində dualar edərək mən niyyət eləmişəm ki, Azərbaycanda böyük, möhtəşəm məscid tikiləcək və bu məscidin adı Heydər Məscidi olacaq. Bu ilin aprel ayında yenidən Kəbənin içində dualar etmək mənə nəsib olur. Bu xoşbəxtlik nəsib olur. İki müqəddəs ocağın xadimi, Saudiyyə Ərəbistanı kralının şəxsi göstərişi ilə müqəddəs Kəbənin qapıları mənim, Şeyx Həzrətlərinin, ailə üzvlərimin üzünə açılmışdır. Və yenidən müqəddəs Kəbənin içində dualar edərək ürəyimdə dedim ki, Heydər Məscidi tikildi. Mənim üçün bir müsəlman kimi bundan böyük xoşbəxtlik ola bilməz. Bu mənim borcumdur, atamın ruhu qarşısında və bir müsəlman kimi mən xoşbəxt adamam ki, buna mən nail ola bilmişəm və eyni zamanda xoşbəxt adamam ki, müqəddəs Kəbənin içində 3 dəfə dualar etmişəm.